Her vaktınız hayır olsun oyun severler. Bugünkü yeni oyunumuz Left 4 Dead. 2008 yılın oyunudu. Oyun hakkında bir kısa məlumat verim sizlere. Oyun 2008 yılın oyunudu. 2008 Noyabr aylarında çıkmıştır. Ərsiyaya gelmiştir. Yani ya satışı ərsiyaya gelmiştir. Dediğim gibi Amerika oyunudu. Oyunu yaradan firmalar. Oyunu düzelden firmalar, yaradan estağfurullah Allah'da oyunu düzelden firmalar Valve Corporation ve Turtle Rock Studios tarafından yaradılmıştır, tertip edilmiştir, düzelmiştir, necə deyim, yaradan Allah'da yine deyirəm. Oyunu istimaliyyəşdirən, satışlarını reallaşdıran şirkət isə Valve Corporation Electronic Arts şirkətidir. Satışın bunlar təşkil edib. İstimaliyyəşdirmək, satış, belə işlərdə public. Public işləri. Dediyim kimi 2008-ci il noyabr aylarında oyun buraxılıb satışa, ərsiyə gəlib. Janrı, oyunun janrı həyatda qalma, mücadilədən, yəni survivor. Survivor and horror. Yəni horror, qorxu, vahimə. Janr həyatda qalma, mücadilə, həyatla mücadilə, qorxu, vahimə janrıdır. Yaş isə horror oldu, təbii ki horror olduğu üçün qan səhnələri, qorxu səhnələri burada çoxdur. Bunlara nəzərə alıb, bunlara olduğuna görə yaş həddi isə bildiyiniz kimi 18 plusdur. Yəni 18 yaş və ondan yuxarı. Oyun bildiyiniz kimi PC-də oynamaq olar, Xbox-da oynamaq olar, PlayStation 3-də oynamaq olar. Sonra nə deyim, oyun haqqında, başqa oyun haqqında deyə bilərəm. Oyunda rəlləyiş tək nəfərliklə oynamaq olar və çox nəfərliklə, yəni oyunda 4 dənə personaj var, 4 nəfər birdən setavoy internet vasitəsilə oynamaq olar və tək istəyirsənsə tək oyna kampaniyalar. Sonra, yəni bir də bu söz deyim, bu oyunda oynamaq üçün də çox güclü kompüterə ehtiyac yoxdur. Yəni güclü kompüteriniz olsun, ağı yaxşıdır, əladır ki, olunub olunub qrafikada oynayın, ürəyi istəyən kimi effektləri görün. Mən də yəni pornoqrafikada oynayacağım, kompüterin indiki dövrə uyğun güclü olmasa da, yəni normal kompüterdir, amma pornoqrafikada oynayacağım, kompüterimin gücü çatır. Yəni zəif kompüteriniz olsa bu oyunu açmaq olar, yəni elə güclü kompüterə ehtiyac yoxdur. Oyun haqqında belə, hə bir də oyunun sujeti haqqında bir qısa bir məlumat verim. Oyunun sujeti haqqında qısa bir məlumat verim. Deməli Amerika Birləşmiş Ştatları quduz virusu yayılıb. Quduz virusu yayılıb, insanlarda quduzlaşma gedir, virusda dəlləşmə, quduzlaşma gedir. 2 həftə ərzində elə bir bu virus başqa əyalətlərə yayılmağa başlayıb, başqa ştatlara yayılmağa başlayıb. İnsanları təxliyə ediblər eləməyinə, yəni dövlət tərəfindən insanları, yüz suxlu tərəfindən insanları təxliyə ediblər. Amma 4 dənə bambılı qalıb qırağda, bilmirəm yatıblar, ya nədirsə, ya nə bilim, başqa işlərə məşğul olublarsa. Bu 4 nəfər qalıb qırağda. Prinsip burada o 4 nəfərin xilas olmağıdır. İndi yollar var, o yollarını keçəcəyik, görəcəyik necə xilas olurlar. Onları görürüm, heç xilas olmasınlar. Nəysə, çox danışmayın, başınızı ağrıtmayın, səsiniz qabağa çəkə bilərsiniz. Oyun haqqında qısa məlumat verdim. Başlayaq birinci yolumuza. Один игрок. Okay. Сложность, yəni çətinlik mənə elə gəlir, asan lazım deyil, master lazım deyil, ekspert bizlik deyil. Normal da, yəni normal adam kimi oynayaq. Birinci yol, niyet miləsirci, yəni no mercy, mərhəmət yox. Apartment, случайно. Personajdakı kimin yerində oynayaq? Bilin yerində oynayaq da, qoca daydayı özümüz zarar eləyək. Bill, начат игру. Okay, no mercy, mərhəmət yox. I am noob, neydi ola? I am noob. Направляйтесь в госпиталь милосердия для эвакуации. Повторяю, направляйтесь в госпиталь милосердия. O vertolyot elan, gedən vertolyot elan verirdi ki, eşidənlərin nəzərinə станция на красной ветке. Звучит неплохо. Okay, danışdınız ha.
Gedən vəfat məlumat xəbər verildi ki, evakuasiya üçün No Mercy xəstəxanası var, hospitalı var. Yəni mərhəmət hospitalı var. Onun o xəstəxanaya gəlin, onun damına çıxın. Belə deyək. Burada da bu yolda da yəni təyinat budur. O xəstəxanaya gedib çatmaq nə yollarla olursa olsun, xəstəxanaya gedib çatmaq, dama çıxmaq, damda rasiya ilə polisə güc tutulanda xəbər vermək ki, biz burada gəlinimizi xilas edin. Vertolyot vasitəsilə təbii ki. Neyse, başlayaq. Çox danışmayın, başımızı ağrıtmayın. Fanar ilə F hərfidir. Aptekanı götürək. Şatkanı götürək. Avtomat var. 2 nəfərdə şatkan, 2 nəfərdə avtomat. Başqa heç nə yoxdur ki, tapanca istəyirəm axtına. Yoxdur, tapanca. Neyse, gittik. Готовы к этому. Ala. 2. 3. 4. 5. 6. Ay da bu arkada kalıp yadımdan çıktı. Yaxşı bak. Перезаряжаю. Üstüme geldi. Dur. Ayağı yoxa çıxdı. Qapını bağlayaq, qorxuram. Ara. Ara. Qəşəng, qırğın gedir. Gecikməyin də bala, gecikməyin axı olmaz ki. Перезаряжаю. Bu tam bayaq yuxarıdan qırdım pəncərə oradan. Kimsə var burada? Dediyim kimi, mən oyunu polnografikada oynayıram. Nəsə səs gəldi. Nəsə boss gələcək üstümüzə. Kimsə gəlməlidir. Hə, polnografikada oynayıram oyunu. Boomer! Boss! Охотник, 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 охотник. Перезаряжаю! Önündə gəbərin. Hə, bildiyiniz kimi birinci hissəni oynayıram. Ara gəldi. Öldürmədim ki, üstlərdə zəhər yayılacaq, epidemiya, millət gələcək. Kimin üstünə düşürsə o epidemiya, millət gəlir onların üstünə. Okey, burada nə var? Ooo, bombamız da var. Görsünüz, atışma səsləri gəlir. Bomba attım ora. Okey. Gedib bu bombanı da götürək. Lazım olacaq. Bombasız günümüz olmasın.
Граната! Станция дальше по улице. Окей, пожалуйста. Сюда! Вот и станция. Gəl millət, orada yer var, ora dəyməliyəm, orada nə varsa götürməliyəm. Nə bilmirəm. Ala. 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 Adam deyir, nə adam? Ala. Çox qaranlıqda elə bir millət. Nə var, qarıqda heç nə yox. Tapancamız da var. Bu maşın siqnalizasiya maşındır. Çalışmaq lazımdır, bu maşına dəyməyəcək. Dəydim var ha. Bir də qırğın. Deyirəm ulan, bu maşına vururam, ala bu. Rəqi! Есть, есть, есть. Взгляните на это. Здесь есть оружие. Хорошо. Калюн, да? Калю. Нейся. İki dənə tapanca qəşəng. Bir də UB5-ə girəndə, yəni evə girəndə, yəni burada gözləm ki, kimsə gəlsin, yəni eynəsin. Çünki oyunun fizikası elədir ki, o avtomatik verəcək. Elə ölənə kimi dur burada verəcək sənə. 5 saat gözlə, yəni oradan adamlar gələcək. Ona görə nə qədər gəlinib tez bazar qapını bağlayın. Mənası yoxdur. Görsən, oradan da zəhləm dökürlər ki, qapını bağla. A, bu mürün saç gəlir. Qoy, çılmasın, onu öldürürüm. Bilirəm, özüm sizsən deyirəm, qovma öldürürüm. Yaxşı bağlayıram, Yaxşı qapını bağladım, bu da belə. Millət, açılsın deyəcəm. Yəni, birinci hissənin sonudur. İkinci hissədə görüşərik Allah amanında. Hələlik. Bir qısa 5 hissədən ibarətdir də. 5-ini də çəkəcəm, bir-bir qoyacağam YouTube-a. Sağlıq olsun. Özünüzə yaxşı baxın, Allah amanında.